Axşamınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan dövlətinin pandemiya əleyhinə prinsipial mübarizəsi bizə dünyanın əksər ölkələrində yaşanan fəlakətdən yan keçməyə imkan verir. Əhalinin sağlamlığı və həyatını qorumaq məqsədilə görülən məhdudlaşdırıcı tədbirlər öz əksini yoluxma sayının aşağı həddə saxlanılmasında tapır. Koronavirus xəstələrinin ən müasir xəstəxanalara yerləşdirilməsi, xəstəliyə yoluxanların müalicəsində həkimlərin fədakarlıq nümayiş etdirməsi dövlətin gördüyü profilaktik işlərin real nəticələridir. Bundan əlavə, maska istehsalı və dezinfeksiya edici vasitələrlə təminat istiqamətində atılan addımlar, habelə xüsusi karantin rejiminin tətbiqi COVID-19 virusunun böyük miqyasda yayılmasının qarşısının alınmasında əsas məsələlərdəndir. В ближайшее время войдет в строй предприятие по производству специальных костюмов для врачей. 10 новых больниц, каждая по 200 коек, планируется ввести в эксплуатацию в ближайшее время. Это новые строительные технологии, технологии модульного типа. На сегодняшний день более 20 государственных больниц предоставлены для лечения больных коронавирусом, в том числе и самая современная больница, недавно открытая, рассчитанная на 575 пациентов. Yeri gəlmişkən, bugün modul tipli xəstəxanalardan birincisinin açılışı oldu. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva həmin kompleksin açılışında iştirak etdilər. Ümumilikdə 100 palatada 200 çarpayı yeri olan modul tipli xəstəxana kompleksində orta ağır simptomlu infeksion xəstələrin qəbulu və müalicəsi üçün hər tərəfli şərait yaradılıb. Gələcəyə hesablanmış bu düzgün addımdır. Çünki heç kim bilmir pandemiya nə qədər davam edəcək, heç kim bilmir bunun gələcək mərhələləri nədən ibarət olacaq. Ona görə biz tam hazır olmalıyıq. Və bizim bütün attığımız addımlar qabaqlayıcı xarakter daşıyır. Və bu xəstəxananın və bundan sonra 9 buna oxşar xəstəxananın istifadə verilməsi və onların istifadə verilməsi 1-2 ay ərzində nəzərdə tutulur. Bütün bu addımlar qabaqlayıcı xarakter daşıyırdı və məhz buna görə hesab edirəm ki, koronavirusla mübarizədə biz birinci mərhələdə qalib gələ bilmişik. Ancaq mübarizə davam edir. Koronavirus heç bir yerə qeyb olunmuyub, dolaşır və dolaşacaq və bunu hər kəs bilməlidir. Azərbaycanda bu sahədə görülən işlər xüsusi əhəmiyyət daşıyır. Hər zaman dünyaya nümunə kimi göstərilən bəzi ölkələrdə pandemiyanın yaratdığı fəsadlarla müqayisədə Azərbaycan dövlətinin preventiv tədbirləri vəziyyətin nəzarətdə saxlanılmasına imkan verir. Karantin rejiminin tədricən vəziyyətə uyğun olaraq qüvvəyə minməsi, onun sərtləşdirilməsi və son günlər ərzində yumşaldılması, bütün bu addımlar ona hesablanır ki, ölkə vətəndaşı üçün təhlükə yaranmasın, yoluxma artmasın. Nəticə özünü göstərdi və dövlət pozitiv dinamikanı nəzərə alaraq bəzi məhdudlaşdırıcı tədbirləri aradan qaldırmağa başladı. Lakin son günlərin statistikası o qədər də ürək açan deyil. Dünya mətbuatında da pandemiyanın ikinci, hətta üçüncü dalğasının baş verə biləcəyindən danışılır. Ona görə də əhalidən karantin rejiminin tələblərinə riayət etmək tələb olunur. Çünki indiki mərhələdə bu çətinlikdən uğurla çıxılsa, insanların ənənəvi həyat tərzinə qayıtmaları üçün daha münasib şərait yaranacaq. Karantin rejiminin yumuşaldılması o demək deyil ki, karantin başa çatıb. Xeyr, karantin rejimi mayın 31-nə qədər ən azı qüvvədə olacaq və ondan sonra əgər lazım olarsa uzadılacaq. Ona görə son günlərin mənzərəsi sözün düzü məni çox üzür və narahat edir. Çünki son 2-3 gündə xəstələnlərin sayı sağlanların sayından çoxdur. Və əgər bu dinamika kəskin artarsa, mən bunu açıq demək istəyirəm və hər kəs bunu bilsin, biz məcbur olub karantin rejimini əvvəlki vəziyyətə gətirəcək, vəziyyəti sərtləşdirəcək, qaydaları pozanlara qarşı daha ciddi cəza tədbirləri görüləcək ki, biz vəziyyəti daima nəzərdə saxlayaq. Pandemiya dövründə Azərbaycan dövləti insanların sağlamlığı və təhlükəsizliyi ilə yanaşı onların sosial müdafiəsi və ehtiyaclarının qarşılanması istiqamətində də məsuldar işlər görür. Bununla bağlı həyata keçirilən tədbirlər planı konkret nəticələr verir. Məsələn,
Koronavirustan daha çox zərər görən sahələrdə işləyən insanlara yardım üçün minimum 2 milyard dollar resurs ayrılıb. Belə vətəndaşların sayı təqribən 700 min nəfərdir. Dövlət sektorunda məcburi məzuniyyətə göndərilən 900 mindən çox işçi əmək haqqını tam həcmdə alır. Aşağı gəlirli insanlar kateqoriyasına aid olan 600 min nəfərə, o cümlədən işsizlərə, qeyri-formal sahədə məşğul olanlara da dövlət tərəfindən sosial müavinət ödənilir. İşsizlərin sayının kəskin artmasına yol verməmək məqsədilə bu il haqqı ödənilən 90 min ictimai iş yeri yaradılması haqqında qərar qəbul olunub. Habelə Azərbaycanda 80 mindən çox ailə ünvanlı sosial yardım alacaq. Bura həmçinin vergi güzəşləri, vergi tətilləri, kommunal ödənişlər və bank kreditləri xidmətlərində edilən güzəş şərtləri də əlavə olunmalıdır. Beləliklə, Azərbaycan dövləti məqsəd yönlü, sistemli fəaliyyət göstərir. İlk növbədə bu, insanların sağlamlığı və təhlükəsliyi. İkincisi, iqtisadi inkişaf, habelə əhalinin sosial müdafiəsidir. Nəhayət, Azərbaycanın beynəlxalq əməkdaşlıqla bağlı təşəbbüsləri ölkəmizin hazırki imicinin formalaşmasında da müstəsna rol oynayır. Dünya birliyinin mütləq əksəriyyəti Azərbaycanın təşəbbüsü ilə COVID-19'a karşı vahid platforma formalaşdırır. Ve ben tam səmiyyətlə deyə bilərəm, yani özümüzü tərifləmək için yox, sadece olarak həqiqəti dilə gətirmək için Azərbaycan dünyanı birləşdirir. Birinci, milli zəmində, yani ölkə ərazisində bütün görülən işler, tədbirlər nümunəvi xarakter daşıyır. Sosial-iqtisadi paket adam başına düşen xərclərə göre dünyada belki de birinciler sırasındadır. Beynəlxalq müstəvidə özünü məsuliyyətli üst kimi aparıbdır ve yine de ümumdaxili məhsula göre bizim kadar donor iyanəsi veren olmuyordur. Düzdür, bəzi ölkələr böyük rəqəmlər bən ediblər, amma hanı o vəsait yoxdur. Bizimki isə nəqd verilibdir. Və beynəlxalq təşkilatlar çərçivəsində irəli sürülmüş təşəbbüslər də bir mənalı şəkildə Dünya Birliyi tərəfindən yüksək qiymətləndirilir və təqdir edilir. Bu çətin dövrdə hər kəsin əsl siması üzə çıxdı. Kim nəyə qadirdir? Kim ölkəni necə idarə eləyir, kim böhrana qarşı necə hərəkət eləyir, kim xalqı, cəmiyyəti səfərbər edə bilib, kim isə sadəcə olaraq xarici yardıma möhtəc qala-qala başqasından yardım diləyir. Ona görə bir daha biz göstərdik həm özümüzə, xalqımıza, həm bütün dünyaya ki, biz ləyaqətli ölkəyik. Bizim için milli maraqlar prioritet məsələdir. İnsanların sağlamlığı isə milli maraqlar arasında prioritet yerdir. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyeva koronavirus infeksiyası ilə bağlı xalqa növbəti dəfə müraciət edib. Mehriban xanımın müraciətində bir neçə mühüm istiqamət diqqət çəkir. Birinci istiqamət. Effektiv müqavimət strategiyası. Stat. Həm Azərbaycanlı, həm də beynəlxalq ekspertlərin fikrincə, Azərbaycan epidemiyanın ilk və olduqca təhlükəli mərhələsindən ən az sayda itkilərlə çıxan dövlətlər sırasında yer alıb. Biz ən əsas məsələlərə, virusun sürətli yayılmasının qarşısını almağa, epidemiya ilə mübarizənin bütün aspektlərini əlaqələndirən peşəkar komanda yaratmağa, lazımi texniki və insan resurslarını birləşdirməyə müvəffəq olduq. Sərt karantin tədbirləri sayəsində koronavirusun yayılma sürətini azaltmağı bacardıq. Dövlətlərin gücünü ifadə edən indikatorlardan biri, əvvəlcədən proqnozlaşdırılmayan, forsmajor hallarda davranış forması, mobillik və elastiklik göstəriciləridir. Azərbaycan koronavirusla mübarizədə bu modeli bir daha nümayiş etdirdi. İkinci istiqamət, həmrəyliyə görə minnətdarlıq. Stat. Əməyi uğurlarımızın qarantı olan hamıya və hər kəsə dəri minnətdarlığımı bildirmək istəyirəm. Çətin sınaq günlərində xalqımız bir daha ən yaxşı xüsusiyyətlərini nümayiş etdirdi və bu sonsuz təşəkkürə layiqdir. Biz öz vətənimizin təhlükəsliyinin qayğısına qalırdıq və qalırıq. Təhlükəyə qarşı yenilməz birlik nümayiş etdiririk. Əziz həmvətənlərim, biz birlikdə xəstəliyin məhvedici dərəcədə tez yayılmasından öz evimizi qoruya bildik. Buna görə çox sağ olun.
Müraciətdə tibb işçilərinə, polislərə, hərbi qulluqçulara, Heydər Əliyev fondunun, Regional İnkişaf İctimai Birliyinin əməkdaşlarına, sosial işçilərə və könüllülərə də təşəkkür ifadə olunur. Pandemiya ilə mübarizə xalqımızın özünə məxsus genetik yaddaşına hopmuş həmrəylik, yardımsevərlik xüsusiyyətlərini bir daha qabarıq şəkildə üzə çıxardı. Nəhayət, üçüncü istiqamət, çağırış və ümid. Stat. Bəli, biz ilk döyüşdə qalib gəldik, amma pandemiya ilə müharibə hələ davam edir. Bizim ölkəmizdə və bütün dünyada. Bütün ölkələrə və xalqlara bu qədər bəla və əzablar yaşadan virus hələ məğlub olmayıb. O, əvvəlki tək hamı üçün ciddi təhlükə olaraq qalır və əvvəlki tək bizim aramızdadır. COVID-19'a qarşı vaksinin nə zaman hazırlanacağını və xəstəliyin tez və effektiv müalicə üsulunun nə vaxt yaranacağını bugün dəqiqliklə heç kim deyə bilmir. Hələ ki, bu baş verməyib. Hamımız dərk etməli və qəbul etməliyik ki, biz bu yeni reallıqla yaşamalıyıq. Biz heç bir halda sayğılığımızı itirməməli, ümidverici rəqəmlər fonunda səhlənkarlığa imkan verməməliyik. Belə əziyyətlə nail olduğumuz nəticələri sıfıra endirərək itirmək yol verilməzdir. Statın sonu. Pandemiya bir çox sahələrə olduğu kimi təhsil sahəsinə də birbaşa təsir edib və dövlət bu istiqamətdə obyektiv səbəblərdən yaranmış boşluqların aradan qaldırılmasına hesablanmış intensiv addımlar atır. Onlayn platformalar vasitəsilə təhsildəki fasilələri kompensasiya etməyə çalışır. Bir sözlə, mövcud reallıqlar fonunda bütün imkanlar müvafiq sosial-iqtisadi şəraiti uyğun şəkildə vətəndaşların təhsil hüququnun təmin edilməsinə istiqamətlənib. Elə bugün Nazirlər Kabineti yanında operativ qərargahın növbəti briefingində cəmiyyəti ən çox maraqlandıran suallara, yay aylarında ümumi təhsil müəssisələrində tədrisin bərpa olunub-olunmayacağı, eləcə də ali təhsil müəssisələrinə qəbul qaydaları, koronavirus səbəbindən 3 ay ərzində təxirə salınan 15 növ imtahanın kompensasiyası və digər vacib məqamlara aydınlıq gətirilib. Ümumi yanaşma ondan ibarətdir ki, 1 iyun 2020-ci ildə tarixdən etibarən tədris prosesinin bərpa edilməsi nəzərdə tutulmur. Yəni, dərslərin iyun ayının 1-dən başlanması planlaşdırılmır və həyata keçirməyəcək. Eyni zamanda təqdimata keçməmişdən öncə mən bir sıra vacib məqamlara qeyd etdiyi kimi toxunmaq istərdim. Onlardan biri ondan ibarətdir ki, burada söhbət açılacaq bir sıra proseslər, imtahanların keçirilməsi, ali təhsil sistemində yay imtahan sessiyasının təşkili, müxtəlif məqsədli müsabiqələrin həyata keçirilməsi, bütün bu tədbirlər mövcud vəziyyətə uyğun, yeni qaydalara və yeni normalara uyğun həyata keçiriləcək və belə yeni normalar hazırlanıb. Onu qeyd etmək istərdim ki, ilkin olaraq beynəlxalq təcrübə nəzərə alınmaqla Dövlət İmtahan Mərkəzi belə kütləvi tədbirlərin həyata keçirilməsinə dair yeni qaydalar hazırlayaraq operativ qərargaha təqdim etmişdi. Operativ qərargahda bu məsələlər baxılmışdır. Tibb sahəsindən olan həmkarlarımız müvafiq təkmilləşmələr edərək hal-hazırda Nazirlər Kabinetinə sənədin təsdiq olunmasına təqdim etmişlər və yaxın günlərdə bu sənədin təsdiq edilməsi planlaşdırılır. Bu 3 ay ərzində ölkəmizdə xüsusi karantin rejimi tətbiq olunanda Dövlət İmtahan Mərkəzinin işinə də çox böyük bu təsir göstərmişdir. Bu 3 ay ərzində bizdə 15 növ imtahan təxirə salınmışdır. Ümumi şəkildə bu təxminən 180 min fərdin talihinə təsir göstərmişdir. Bu imtahanların arasında ən kütləvi imtahanlar 9-cu sinifdə buraxılış imtahanlarıdır. Çünki burada imtahan iştirakçılarının sayı 120 mindən çoxdur və bu imtahanlar qaydalara uyğun olaraq iki mərhələli keçirilməli idi. Bu ilki qaydalara, yeni qaydalara və bu müvəqqəti qaydalara, yalnız bu ilə aid qaydalara uyğun olaraq, demək, 9-cu sinif üzrə buraxılış imtahanları bir mərhələdə keçiriləcəkdir. Biz martın 1-də birinci mərhələni 3 region Bakı, Naxçıvan və Şirvan üzrə keçirmişdik. 40 min şagird bu imtahanlarda iştirak etmişdir. İndi iyun ayında ikinci mərhələni biz keçirməliydik. Bu il qiymətləndirmə qalan 80 min şagird üçün ikinci mərhələnin modeli əsasında aparılacaqdır.
Qonağımız Azərbaycan Milli Konservatoriyasının rektoru, xalq artisti Siyavuş Kərimidir. Siyavuş müəllim, xoş gəlmisiniz. Xoş gördük. Əslində diqqətimizi ilk çəkən məqam, biz həm də gələn qonaqları müşahidə edirik. Sizin qoruyucu maskadan istifadə etməyiniz oldu. Belə aydın olur ki, sosial təcrid, eyni zamanda gigiyenik vasitələr haqqında olan bütün qaydalara əməl edirsiniz. Qanun hamı üçündür, hamı qanun, hamı bərabərdir. Ona görə bu qanuna riayət etmək lazımdır və əgər özümüz buna münasibət bəsləyiriksə, deməli, başqalarına da nümunə ola bilir. Siyavuş müəllim, etiraf eləyək ki, bəlkə də yaradıcı insanlar üçün xüsusi karantin rejimi dövrü digər insanlara nisbətdə daha fərqli keçir, bəlkə də bir qədər gərginliyi yaradır. Necə keçir bu dövr sizə üçün? Bilirsiniz, əlbəttə ki, çox uzun müddət evdə qalmaq əlbəttə ki, çətindir. Gəlin, biz yadımıza salaq ki, biz normal bir vəziyyətdə olanda şənbə və bazar günləri evdə olurduq və hərdən birinci gün gələndə deyirdin ki, heç olmasa bu bir-iki gündə əlavə olsaydı, heç olmasa bir balaca evdə çox qalardı. Amma görürsünüz, indi bu saat belə bir... İndi lap çox oldu. Lap çox oldu, bəli. Amma bilirsiniz, hər bir ziyan işin, problemli bir işin bir müsbət cəhəti də olur, təbii. Onun müsbət cəhəti birinci növbədə oldu. Biz gigiyenaya daha yaxın münasibət bəsləməyə başladı və bu artıq, bilirsiniz, bir adət halına başladı çevrilməyə və ondan da əlavə, iş zamanı təbii ki, yaradıcılıq prosesi ilə məşğul olmaq bir o qədər də alınmırdı. Çünki həm dövlət işi, məmurluq işi, tədris, müəllimlər, tələbələr, imtihanlar, dərslər və bir o qədər də yaradıcılıqla məşğul olmağa vaxt olurdu, amma bu qədər də yox. Amma belə bir vəziyyətdə başa düşürsən ki, bəli, bütün günü evdə oturub, amma nəsə bir başqa və bəlkə də daha vacib bir yaradıcılıq işi ilə məşğul olmaq olar. Ona görə mən özümü buna həsrətlədim, bütün günü öz otağımda. Təbii ki, evladlar dərslərində, onlayn dərslərində onlar hamı dərslə məşğul olurdu və mən də yəqin ki, öz işimlə məşğul olurdum. Ona görə bir tərəfdən həm öz işim üçün də darıxsam da, həm havada çıxıb bulvarda gəzmək üçün də darıxsam da, bilirdim ki, evdə olmalı, mən bunu səmərəli istifadə etmək qənaətinə gəlir. Siyavuş müəllim, tədris məsələsinə toxundunuz, həm də Azərbaycan Milli Konservatoriyasının rektorusunuz. Təbii ki, spesifik sahədir, xüsusi bir sahədir. Bu sahədə bəs necə? Yəni, tədris prosesi digər sahələrdə biz bilirik ki, onlayn şəkildə davam edir. Sizin rəhbərli etdiyiniz qurumda bu proses necə həyatı keçirilir və effektivliyi nə dərəcədə? Çox, bizim müəllimlər də təbii onlayn, hamı olduğu kimi bizdə də onlayn dərslər keçirilirdi və mən hətta deyərdim ki, bu laf çox gözə görünürdü. Çünki Azərbaycan televiziyası mədəniyyət kanalının keçirdiyi bu axşam saat 7-dən sonra bütün bu mədəni evdə qal, amma musiqisiz qalma bu verilişlərdə demək olar ki, Milli Konservatoriya, onun tələbələri, onun müəllimləri çox aktiv iştirak edirlər və demək olar ki, biz çox böyük sayda video material əldə etməyə nail olduq. Yəni ki, normal halda bunu əldə etmək mümkündür. Bilirsiniz, burada artıq tələbələrin özlərində də hansısa bir maraq oyanmış və hər kəs həm öz sənətini göstərmək istəyir və yaranmış imkandan istifadə edib efirdə özünü göstərmək və görünmək istəyir. Yəni, bunlar hamısı çox böyük auditoriyası var. Bunlar hamısı zəncirvari olaraq bir-birinlə elə yaxşı belə ardıcıllıq şəklində oldu və əlbəttə ki, biz konservatoriyanın rəhbər heyəti ilə tez-tez biz onlayn iclaslar da keçirdirdik və bu məsələyə aid mən xüsusi diqqət yetirdiyimə görə
Bunu müəllimlər də bilirdi və hər kafedra demək olar ki, öz müəllimlərinin materiallarını əldə edirdi. İndi sabahları bunu biz əyanı olaraq göstərdik. Düzdür. Burada həm gözəl tələbələr, yaxşı istedadlılar, hətta olur zəif tələbələr də təbii ki var və onlarda da belə bir hansı bir maraq, hansı bir necə deyim? Şövq həqiqətən yaranmış və özünü göstərmək, özünü nümayiş etdirmək ki, mən zəif deyiləm, məndə bacarıq var. Və bilirsiniz, bu yaxşı impulsdur, yaxşı impulsdur və bəlkə də onun gələcək yaradıcılığına da çox müsbət təsir edə biləcək bir halda. Bu həm də o müasir kommunikasiya vasitələrindən istifadəyə yəqin ki, köklənməyə. Bəlkə də bundan əvvəlki dövrdə o qədər də meyil etməyənlər üçün bu həm də bir sınaq oldu. Biz dünya praktikasında da gördük, Səvuş müəllim, yəni operaların səhnələrində təbii ki, auditoriyasız masterklasslar da verildi, hətta konsertlər də verildi. Bu həm də belə demək olarsa yeni çağırışa bir yeni cavab idi bəlkə də. Bunu post pandemiya dövründə saxlama mümkün olarmı, yoxsa? Yox, bilirsiniz, bu artıq bizim həyatımıza daxil olub. Bu müasir texnologiyalarla artıq bu tədrisdir, hansı bir dediyiniz bu ustad dərsləri, ustad sinifləri. Mən bunu barədə çoxdan deyirdim, əlbəttə ki, bunu çoxdan lazım idi tətbiq etmək. Amma görürsünüz, pandemiya dövrü bizi məcburən belə bir sahəyə müraciət etməyə məcbur etdi. Amma bu bizim artıq həyatımızdır. Həyatımızda bu gün var. Görürsünüz ki, dövlət başçıları artıq bir-biri ilə hətta münasibətlərini də onlayn sistem vasitəsilə həyata keçirdirlər. Eləcə də dərslər. Amma bizim, bilirsiniz, peşəmizdə, biz bu barədə sizinlə bayaqları söhbət elədik, bu biraz çox keyfiyyət baxımından əlbəttə ki, real münasibətlərin əvəzini verə bilmir. Çünki bilirsiniz, bu sənət elədir ki, bunu ingilislər deməkdir, detatet gərək, onunla üzbə-üz gərək bunu tədbiq eləyə biləsən. Sən onun ifasını hansısa bir tənzimliyə, ona başqa cür məsləhət verə biləsən, onu eşidə biləsən. Hər halda telefon o sənin istədiyin o səsin effektini istədiyin kimi verə bilmir. Amma hər halda bu texnologiya bugünləri necə deyə bizim köməyimizə çatır və biz bundan da istifadə eləməyə məcburuq və eləyirik. Siyavuş müəllim, ölkədəki epidemioloji vəziyyətə qayıtmaq istəyərdik. Qismən toxunduq söhbətimizin əvvəlində. Bir qədər detallı istəyərdim də qayıdan məsələyə. Biz gördük ki, xüsusi karantin rejimi də tətbiq olundu və mərhələlərlə sərtləşdirildi və hazırda artıq iki mərhələdə hətta yumşaldılma tədbirlərinə də gedib. Lakin təəssüflə qeyd olunmalıdır ki, son bir neçə günün statistikası, elə bugünün 77 yeni yoluxma faktı bizdə kifayət qədər o həyəcan təbilinin çalınmasına səbəb olur yəqin ki. Siz həm də bir ictimai figursuz və ictimai fikri yönəldə bilən kəslərdən birisiniz. Bir sizin çağırışınızı da eşitmək istəyərdik ictimaiyyətə. Çünki biz necə qorunmalıyıq və nə etməliyik və burada bir məqamda var ki, az məsuliyyətli insanlar daha çox məsuliyyətli insanları da yoluxdura bilərlər. Yəni, burada hər kəs bərabərdir virus qarşısında. Çıxış yolu kimi nə məsləhət görmək olar? Bilirsiniz, bu koronavirus pandemiyası artıq, baxın da, biz məlumatı elə efirlərdən alırıq. Bütün dünyanı bürüyüb, bu bir bəladır. Bilirsiniz, bu müxtəlif cür yozanlar var. Birisi deyir, bu bilirsən, bu qripdir, bu belədir, bunu belə çox ciddi buna münasibət bəsləmək olmaz. Amma baxın, görün, nə qədər itirilən insan həyatları var. Bilirsiniz, bu artıq göstəricidir. Yəni, biz bunu bu qədər ciddi qəbul edə bilmirik. Dövlət nə qədər şərait yaradır və yumşaltma edir. Bu yumşaltma məsələlərində bundan səmərəli istifadə etmək lazım. Yəni, ancaq əgər sənə çox vacibsə, yaxud hansı bir ərzaq arxasınca gedmək, yaxud ki, apteka, yaxud filan belə, ancaq lazımı, özədir ki, icazə ilə verilir, 2 saat sənin üçün 3 saat tamam kifayət. Yəni, üzr istəyirəm, yumşalma virusun bitməsi demək deyil. Deyil. Yox, olmaz, əlbəttə ki.
Bu günleri bunun 77 nəfərə çatmasında günahı biz özümüzdə aktarmalıyıq. Biz bu məsuliyyətsizliyimizin nəticəsidir. Bilirsiniz, əgər mən bilmirəm, mən öz fikrimi ona deyə bilərdim ki, əlbəttə dövlət qərargah var, mərkəzi qərargah, onlar hansı bir bu qərarlar verirlər. Mən qərarların biraz sərtləşməsinə tərəfdaram. Çünki biz bunu kiçik zamana çox ciddi sərtləşdirsək, biz tez bu bəladan qutara bilərik. Çünki bilirsiniz, çox demokratik münasibət bəsləyərək, insanları başa düşərək, yumşalma prosesini həyata keçirdərək və bundan sui-istifadə edən insanlar əlbəttə ki, bu problemin daha da uzanmasına şərait yaradır və bundan bizim hamımız əziyyət çəkirik. Bizim iqtisadiyyatımız, bizim tədrisimiz, bizim bütün sahələrimiz faktiki olaraq çox böyük problemlə üzrəşir. Ona görə bunları hamısını başa düşüb, mən buradan da elə sizin efiriniz vasitəsindən istifadə edib mən öz tamaşçılarımıza, öz insanlarımıza, xalqımıza müraciət eləmək istəyirəm ki, gəlin bu bəlanı qutaraq, birlikdə qutaraq. Biz sadəcə çox məsuliyyətlə yanırsaq, və evdə oturur, bundan başqa yerdə oturmuruq, öz ailəmizlə, öz ailəmizə baxırıq, öz evladlarımızla məşğul oluruq. Yəni, bundan biz qaçırıq, bundan biz aralanmaq istəyirik, biz onlarla daha çox olmalıyıq axı. Həm də sosial şəbəkələrdə bir memlər var idi, yəni dünyanı xilas etmək bu qədər asan olmamışdı, yəni evdə eləşərək, divanda eləşərək. Bəs necə, bəs necə, ona görə, baxın, uşaqlar, kiçik uşaqlar, kimin nəvələri, kimin evlatları, onlar da çox bulvarda gəzmək istəyər, parklarda gəzmək istəyər. Yəni, bunu biz tezləşdirmək üçün sadəcə, yəqin ki, çox ciddi özümüz məsuliyyətli olmalıyıq və evdə qal, amma musiqisiz qalma prinsipinə riayət etsək, laf yaxşı olur. Çox təşəkkür edirəm, Səhvş Məhəm. Sağ olun. Sağ olun. Bu dəqiqəyə olan son məlumata görə dünya üzrə koronavirus infeksiyasına ümumi yoluxanların sayı 3.856.410 nəfərə bərabərdir. Virus qurbanlarının sayı 266.207 nəfər, virustan sağalanların sayı isə 1.320.112 nəfər təşkil edir və statistikanın ölkəmizə aid olan hissəsinə gəldikdə Azərbaycanda 77 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 15 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Hazırki dövrədə ölkədə 2204 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1551 nəfəri müalicə olunaraq sağalıb, 28 nəfər vəfat edib, 625 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir və həmin şəxslərdən 25 nəfərinin vəziyyəti ağır, 33 nəfərinin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti sabitdir. Ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 175.910 test aparılıb. Eurostatın məlumatına görə Avropa iqtisadiyyatı dərin resesiyaya daxil olub. İlin ilk rübündə karantin səbəbindən müəssisələrin fəaliyyətini dayandırması Avrozona ölkələrində iqtisadiyyatın 3,8%, Ümumi İttifaq səviyyəsində isə 3,5% azalmasına səbəb olub. Bu, 1995-ci ildən, yəni Ümumi Avropa statistikasının aparılmasına başlanılmasından indiyə dək ən böyük emmə göstəricisidir. İtaliya iqtisadiyyatı 4,7%, İspaniya 5,2%, Fransa 5,8%, Belçika 3,9%, Avstriya iqtisadiyyatı isə 2,5% aşağı düşüb.
Almanya və Rusiyadakı vəziyyətlə bağlı xüsusi müxbirlərimiz xəbər verəcəklər. Nemət, Zakir, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, xoş bulduq. Nemət, ilk olaraq sizdən başlayaq. Almanya'da yumşaldılma tədbirlərinin artıq növbəti mərhələsi bugündən tətbiq olunub. Nələrə özündə ehtiva eləyir və bu yumşaldılma prosesində insanların davranış qaydaları ilə bağlı hansı qərarlar var? Salam Lüfət. Almanya'da federal hökumət və əyalət nümayəndələrinin keçirdiyi görüşdə COVID-19'a qarşı tədbirlərin yumuşadılması ilə bağlı yeni addımlar atılacağı bildirildi. Virusun yayılma sürətini azaltmaq hədəfinə çatdıqlarını deyən Almanya'nın kansleri Angela Merkel bu səbəbdən məhdudlaşdırıcı tədbirlərin yumuşadılmasının ikinci mərhələsinə doğru yeni addımlar atılmasına qərar verildiyini dedi. Sosial məsafə məhdudiyyətləri ilə bağlı tədbirlər isə iyun ayının 5-inə qədər davam edəcək. Bilirsiniz ki, bundan öncə ərazisi yalnız 800 kvadrat metrə qədər olan mağazaların fəaliyyəti bərpa olunmuşdu. Bu qaydanın ləğv ediləcəyi bildirilir. Bütün mağazaların fəaliyyəti bərpa olunacaq. Lakin sosial məsafəni qorumaq üçün kvadrat metrə görə müştərilərin sayında yuxarı hədd müəyyən ediləcək. Öncələr epidemiyanın daha çox yayıldığı Bavariya əyalətində isə bir bölgədə həftə ərzində 100 min insanda 50-dən çox yeni infeksiya aşkar edilərsə, daha sərt tədbirlər görüləcəyi nəzərdə tutulur. Məktəblər artıq fəaliyyətə başlayıbdır. Məktəblərdə sosial məsafə qaydalarına əməl etmək mütləqdir. Bundan başqa Bundesliga-nın oyunları da əvvəlcədən müəyyən edilmiş bir çərçivədə və azarkeşsiz keçiriləcəyi bildirildi. Qeyd edim ki, Bundesliga-nın oyunları may ayının 16-sından etibarən keçirilməsi planlaşdırılır. Aşağı Saksoniya Federal Əyaləti mayın 11-dən etibarən kafe və restoranların fəaliyyətinə icazə verilən ilk bölgə olacaq. Hələ ki, Almanya'da ictimai yaşayış sahəsi satılma xidməti rejimində işləyir. Bildirilir ki, Aşağı Saksoniyanın kafe və restoranları qonaqları yeni qaydalara uyğun qəbul edəcək. Masanı əvvəlcədən sifariş etmək lazım gələcək. Çünki restoran və kafelərdə masaların yarısının dolmasına icazə verilməyəcək. Yalnız masaların 50%-nin dolmasına icazə veriləcək. İctimai yaşayış məkanlarının açılması üçün gigiyena normalarına ciddi riayət etmək mütləqdir. Heyət məcburi qaydada maska taxmalı, müştərilər dezinfeksiya edici vasitələrlə təmin olunmalıdır. Almaniyanın federal prezidenti Steinmeier'də insanların məsuliyyətli və nizam intizamı nəticəsində koronavirus böhranını idarə etməyin mümkün olduğunu bildirdi. Hökumətin yardım paketinə baxmayaraq insanlar arasında narazılıqlar vardı. Almanya Bundestagının prezidenti Wolfgang Schäuble koronavirusun yaratdığı iqtisadi böhranda dövlətin imkanlarının məhdud olduğunu bildirdi. Qeyd etdi ki, insanlarda hökumətin hər zərri ödəyə biləcək gücdə olduğu təşkilatını yaratmaq doğru deyil. Sonda bir məlumatı da nəzərdə çatdırım ki, son məlumata görə Almaniyada COVID-19'a yoluxan 168 min insandan 140 min nəfəri sağalıb. İndiyə qədər bu virusdan həyatını itirənlərin sayı isə 7200 nəfərdən artıqdır. Təşəkkür edirəm, Nəmət, məlumatlarınıza görə. Amma Zakir, təəssüflə qeyd etməliyik ki, Rusiyayla bağlı bu nikbin notu saxlaya bilməyəcək və bizdə olan məlumata görə son bir sutqa ərzində 11 minə yaxın insan bu yeni yoluxma faktı qeydə alınıb koronavirus infeksiyasına. Son vəziyyətdə sizdən eşidək təfərrüatları. Buyurun. Bəli, bir daha hər vaxtınız xeyir, xoş gördük. Sizin də qeyd etdiyiniz kimi son günlər artıq deyərdim ki, 4-5 gündür ki, ümumiyyətlə, statistik rəqəmlər kifayət qədər yüksəkdir. Bugün ən yüksək nəticə göstərilibdir, yəni pandemiya elan olunandan sonra Rusiyada. Və qeyd edim ki, yenə də bugün də Rusiya ilə bağlı xoş xəbər hələ ki verə bilməyəcəm və deyim ki, Rusiyada virus yayılmaqda, hətta deyərdim ki, sürətlə yayılmaqda davam edir və Rusiya statistikaya görə, bugünkü olan statistikanı da üstə gəlsək, artıq Almanya və Fransanı belə qabaqlayaraq virusun yayılmasına görə ilk beşliyin 5-ci ölkəsidir. Elə Səhiyyə Nazirliyinin pulmonologiya şöbəsindən də bildirirlər ki, ölkədə COVID-19'un zirvə nöqtəsi hələ də yaşanmayıb və Rusiyada virusla bağlı stabilliyin yaranmasına hələ çox var.
Statistikanı diqqətinizə çatdırmaq istərdim. Belə ki, Rusiyada COVID-19'a yoluxanların ümumi sayı artıq 177.160 nəfərə çatıb. Son sutka ərzində, əvvəlcədə də qeyd etdiyim kimi, 11.231 nəfərdə koronavirus aşkar edilib. Ötən gün ərzində 88 nəfər bu virusun qurbanı olub və ümumiyyətlə isə ölkədə bu virustan dünyasını dəyişənlərin sayı artıq 1625-ə yüksəlib. Ölkədə sağalanların sayı isə 23.803 nəfərdir. Bundan başqa Rusiyada COVID-19'a yoluxanların 47,8%-ində virusun əlamətləri özünə biruzə vermir. COVID-19'la mübarizə çərçivəsində artıq bugünə olan məlumata görə 5 milyona yaxın test keçirilib və hazırda yeni növ koronavirus şübhəsi ilə 231 mindən çox insan həkim nəzarətindədir. Rəqəmlərdən danışmışkən iqtisadi göstəricilərdən xəbər vermək istərdim. Belə ki, Rusiyanın bir sıra iri bankları açıqlama veriblər ki, Rusiyalıların 24%-nin 3 ay üçün yaşamağa pul ehtiyatı var. 39%-nin isə heç bir ehtiyatı yoxdur. Nəqliyyatla bağlı da bir xəbərim var. Belə ki, Rusiya dəmir yollarından verilən məlumata görə uzaq məsafələrə sərnişin daşımada aprel ayında 77%, elektrik qatarlarından istifadədə isə 69% azalma müşahidə olunur. Sırf Moskva, paytaxt Moskvaya gəlincə isə qeyd edim ki, yenə də ən gərgin vəziyyət paytaxt Moskvada yaşanır. Bununla əlaqədar olaraq, bax, indicə aldığımız məlumatı tərcümə edib sizin diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, Moskvada karantin müddəti mayın 31-nə kimi uzadılır. Bununla belə, mayın 12-sindən etibarən Moskvada sənaye və tikinti müəssisələrində tam iş qrafiki bərpa olunacaq. Lakin sanitar qaydalara riayət olunmasa, müəssisələr bağlana bilər. Paytaxt meriyasından yaydığı məlumatda o da qeyd olunur ki, ən son olaraq Rusiyada kafe və kinoteatrlar fəaliyyətə başlayacaq. Moskvada həmçinin 10 min çarpaylı 5 müvəqqəti xəstəxanaların açılması da nəzərdə tutulub. Qeyd edim ki, xəstəxanalar sərgi mərkəzlərində, avtomobil salonlarında və qış idman komplekslərində təşkil ediləcək. Xatırlayırsınızsa, bundan öncəki buraxılışlarımızda bağlantılarımız zamanı qeyd etmişdim ki, Moskva vilayətində maskasız gəzən şəxslər bizim pulundan 95 manat civarında cərimə olacaqdır və bugün aldığımız məlumata görə bu qayda Moskvada da artıq tətbiq olunur və Moskvada ictimai nəqliyyatda və həmçinin ictimai yerlərdə tibbi maska və əlcək taxmaq məcburi olacaqdır. Yer gəlmişkən, Rusiyalı hərbiçilər arasında da nə təəssüf ki, COVID-19 yayılmaqda, sürətlə yayılmaqda davam edir. Müdafiə Nazirliyindən elə bugün aldığımız məlumatda qeyd olunur ki, artıq 1506 hərbiçi virusa yoluxub, Ali Hərbi Məktəbin 1182 kursantında da COVID-19 aşkar edilib. Və son olaraq, qələbənin 75 illiyi ilə bağlı Qırmızı Meydanda keçiriləcək hərbi paraddan da bir məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, kütləvi tədbirlər təxirə salınsa da, 9 may günü Moskva səmasında hərbi texnikanın nümayişi baş tutacaq və axşam yerli vaxtla, Rusiyada Moskva vaxtı ilə 22:00-da, Bakı vaxtı ilə isə 23:00-da atəşfəşanlıq təşkil olunacaq. Rusiya bürosundan çatdırmaq istədiklərim bunlardan ibarət idi. Çox təşəkkür edirəm hər ikinizə. Almanya və Rusiyadan son məlumatları eşitdik. Hörmətli tamaşaçılar, bugünlük çatdırmaq istədiklərimiz də bu qədər idi. Biz birlikdə güclüyük. Görüşərək.